Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Erdoğan'a növbəti hücum. Lira tarixi minimuma endi. Türkiye'de 28 mayda keçiriləcək prezident seçkilərinin ikinci turu ərəfəsində Türk lirası tarixi minimuma inib. Axar az xəbər verir ki, hazırda 1 dolar 20 liraya yaxın, 19.97, 1 avro isə 21.42 liraya qalxıb. Müşahidəçilərin fikrincə, lirənin ucuzlaşması seçkilərdə Türkiye prezidenti Erdoğan'ın elektoratına təzyiq məqsədi daşıyır.